Arzu bəy, biz deməli dünən Ukrayna-Rusiya nümayəndə heyətinin görüşünə şahidlik elədik və təəssüflər olsun ki, konkret müharibənin başa çatdırılması ilə bağlı heç bir razılıq əldə olunmadı, amma humanitar dəhliz bugün fəaliyyət göstərir. Ümumiyyətlə, müharibənin 13-cü günüdür, siz də gedişatı diqqətlə izləyirsiniz. Bu hara doğru gedir? Yəni, inkişaf prosesi nədir? Bilirsiniz, 3-cü round danışıqlarda da yenə əsas şərt kimi Rusiya Ukrayna qarşısında tərk silah olmanı mütləq şəkildə qoyur. Məlum məsələdir ki, Ukraynada heç cürə tərk silah olmayacaq və olmaq fikirləri də yoxdur. Eyni zamanda Rusiya tərəfinin qoyduğu digər tərəflərdən də biri LNR və DNR-in bir respublika kimi tanınmasıdır, qoşunların oradan çıxarılmasıdır, dediyim kimi tərk silah olunmaq. Yəni elə bir ciddi şərtlər qoyulur ki, o şərtləri təbii ki, Ukrayna bundan sonra qəbul etməyəcək və etmək fikri də yoxdur. Çünki artıq çox dərinə gedilib, çox böyük problemlər yaranıb və ciddi bir müharibə gedir. Buna görə də humanitar dəhlizlərin açılması, digər bu məsələlər də sadəcə olaraq dinç əhali arasında ölən və yaralananların sayını azaltmaq üçündür. Əsas məqam bundan ibarətdir. Əgər Ukraynanın xəritəsinə baxsaq, 3 hissəyə bölsək, aşağı, yuxarı və orta hissəni, demək olar ki, o xalqın bir tərəfdən o biri tərəfə köçülməsi hələ bu demək deyil ki, müharibə dayandırılır. Atışmalar var, artıq reaktiv mərmilər, digər istiqamətdə. Bugün mənim əlaqəm olub Kiyevlə də, Lvovla da, eyni zamanda Dnepropetrovska ilə də artıq səsdən də tez gedən uçaqlardan, təyyarələrdən istifadə olunur. Yəni, böyük problemlər yaşanır. Təbii ki, bizim o səfirliyimizin köçürülməsi məsələsi də zərurətdən doğdu. Çünki son vaxtlar müraciət edən şəxslər çoxdur. Yəni, tamaşaçılarımız da bilsin ki, orada həm Azərbaycan vətəndaşı olan Ukraynada yaşayanlar var, eyni zamanda Ukrayna vətəndaşı olan azərbaycanlılar var. Yəni, hər tərəfli məsələlər var. Bildiyiniz kimi, Ukrayna vətəndaşı olan kişiləri ümumiyyətlə ərazidən buraxmırlar. Çünki səfərbərlik elan olunub, 18 yaşından 60 yaşına qədər milliyyətindən asılı olmayaraq Ukrayna vətəndaşı varsa, mütləq şəkildə o bugün müharibədə iştirak etməlidir. Ona görə də problemlər çoxdur. Elə Azərbaycan vətəndaşları var ki, gedib orada Ukrayna vətəndaşlığını alıb, bugün onun geri qayıtması problemdir. Uşaqları, eyni zamanda xanımları, qadınları buraxırlar, lakin belə problemlər həddən artıq yaşanır.